Azərbaycanın Qarabağ bölgəsində əraziyə baxış zamanı içərisində xeyli sayda müxtəlif təyinatlı mina və kustar üsulla hazırlanmış, əldə qayırma partlayıcı qurğularla dolu anbarlar ordumuzun mühəndis istehkam bölmələri tərəfindən aşkar edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, aşkar edilən anbarlarda mövcud minaların bir qisminin 2021-ci ildə Ermənistanda istehsal olunduğu, əldə qayırma partlayıcı qurğularının isə artilleriya mərmilərindən kustar üsulla hazırlandığı müəyyən edilib. Xatırladaq ki, lokal xarakterli antiterror tədbirlərindən öncə Ermənistandan Qarabağ bölgəsinə dəfələrlə qanunsuz hərbi daşımaların həyata keçirilməsi barədə Müdafiə Nazirliyi rəsmi məlumatlar verib.